Hər kəsə salam, bu videomuzda sizlərə hər zaman olduğu kimi internetdən pul qazana biləcəyiniz yeni bir sayt göstərəcəm. Xatırlayırsınızsa bir neçə videomuzda Nebula Shopping deyə bir saytı göstərim sizlərə və mənim özüm buradan ödəmə almışdım. Yəni video ərzində özüm buradan pul çıxarış etmişdim. Amma bəzi insanlar nəinki buradan pul çıxarmaq, heç pul qazana bilməmişdilər. Yəni onun səbəbini izah edəcəm indi sizə. Yəni bu Nebula'ya aid sonuncu videomuzdur. Çalışacağam ki burada hər bir məlumatı izah edeyim sizə ki yəni buradan pul qazanıb pul çıxara biləsiniz. İndi mən saytımıza keçid eləyim. Yəni izah edeyim siz niyə burada çarx çevirirsiniz, amma sizə pul vermir. Baxın, burada mənim hal-hazırda 14.300 rupim var. Yəni Hindistan pulu ilə təxminən bizim pulla 100 dollara yaxın puldur. Deyəsiz ki, bəs yaxşı, biz buradan pul qazana bilmirik. Yəni sən bunu necə qazanmısan? Bir öncəki videomuzda sizə izahladım. Yəni məsələn, mən burada həm çarx çevirərək, həm də ki referensların sayəsində pul qazanıram. Yəni mənim burada xarici referenslarım da var. Yəni Hindistanın özündən burada olan referenslarım sayəsində. Yəni onlar bura pul yatırırlar. Yəni sizin referenslarınız bura pul yatırdıqca, burada siz də pul qazanırsınız. Və ondan əlavə, özünüz məsələn burada çarx çevirən zaman sizə pul verməli təbii ki, düzdür. Amma baxın, məndə burada yəni əvvəlcə VIP 1 açıq idi. Yəni burada VIP 1-dən hər çarx çevirən zaman bizə 3% bonus verir. Amma biz burada yatırım etmədən VIP 0-ı çevirdik deyə bizə buradan pul vermir. Yəni baxın, burada deyir ki, nə qədər çarx çevirsən də o çarxın pulunun 0%-ni bizə verir. Yəni 0-ını verir bizə. Ona görə siz də burada qeyd olan zaman sizə 200 rupi bonus verir. Amma 200 rupi nə qədər çarx çevirsəniz də 0% verir deyə onun bonusunu, yəni heç nə vermir. Ona görə bura yatırım etmək lazımdır. Yəni hardasa 2000 rupi. Və bunun da qarşılığında bizə təxminən belə deyim, hər çarxdan 3% bonus verir. Yəni məncə məntiqi başa düşə bildiniz. Amma əgər siz burada çarx çevirərək pul qazanmaq istəmirsinizsə, yəni referensların sayəsində pul qazanmaq olar. Yəni iki yol var. Ya referenslar bura pul yatırmalıdır, onların sayəsində pul qazanmalısınız. Məsələn məndə kimi, yəni Hindistanda olan bir neçə referans var. Elə onların sayəsində yəni burada maşallah 14000 rupi toplanıbdı. Amma referensdan əlavə, məsələn mənim özüm burada çarx çevirərək pul qazana bilmərəm. Əgər çarx çevirib pul qazanmaq istəsəm, bura yatırım eləməliyəm 2000 rupi. Və burada hər çarxdan mənə 3% verməlidir. İndi gəlin mən bura sizinlə bərabər yatırım eləyim. Yəni hər bir məlumatı izah eləyim. Yəni sonra izah eləyim. Yəni bura məsələn yatırmağa pul dəyər yoxsa yəni yatırım etməyin ümumiyyətlə. Yəni bunun kimi məlumatları verim sizə. Məsələn bura yatırım etmək üçün gəlirəm mən burada. Now deyirəm. Deməli bura 2000 yazıram. 2000 rupi. Və next step deyirəm. Daha sonra burada yəni mən bura pulu dollar kimi yatırmaq istəyirəm. Buradan bizim pulumuzu bank kartımıza ödəməliyirlər. Amma bu bank kartları bizim ölkəmizdə yoxdur. Məsələn, Hindistandır, Pakistandır, belə ölkələrdə var. Bizim ölkəmizdə yoxdur yəni. Ona görə burada mən dollar seçirəm. TRC20. Və baxaq görək nə göstərir. Daha sonra baxaq. Deməli, burada bizə deyir ki, bu adresə yatırım eləyə bilərsən. Və burada kopyalayıram bu adresi. Daha sonra gəlirəm. Məsələn, mən bura KuCoin ilə yatırım eləyim. Amma pul çıxardığım zaman Mexcə çıxartmalıyam pulumu. Yəni, mən bura çıxartmaq istəyirəm. Baxın, belə göstərim sizə. Yəni, məndən pul çıxartmadan əvvəl mənim burada olan pulum 154 dollardır. Yəni pul çıxarmamışam hələ ki. Burada 154 dollar pulum var. Və bura mən pul çıxardığım zaman biraz artmalı təbii ki. Hələ gəlin yatırım eləyim və VIP 1-dən çarxları sevirim. Elə hər çarxdan mənə bonus versin. Yəni təbii ki, bonuslar verəndə yəni daha çox pul çıxarda bilərəm. Burada mənim bir 40 dollar pulum var. İndi burada mən həmin sayta yatırım eləyirəm dollar olaraq və burada gəlirəm, confirm deyirəm. Adresi yapışdırıram bura. Adresi yapışdırdım. Və burada nə qədər yatırım eləmək istəyirəm? Hardasa 13 dollar eləməlidir. Bir dəqiqə sayta yenidən baxım. 11.3 deyə bir yox, biz 13 dollar yatırım eləyək, yəni sonra qarşılıq olmaz. Çünki bunların saytında baxdım, demişlər ki, 13 dollar yatırım eləyərək, yəni oradan hələ VIP 1-i aça bilərsiniz. İndi burada confirm deyirəm və burada yenidən confirm deyirəm. Daha sonra burada şifrələrimi yazaraq bunu təsdiqləyirəm. Və bunların hər birini yazandan sonra confirm deyirəm. Artıq mənim pullarım göndərildi. Yaxın, KuCoin ilə nə çıxıldı mənim pullarım? Daha mənə KuCoin lazım deyil, bunu buradan silə bilərəm. İndi mən gəlirəm öz hesabıma yenidən. Bir dəqiqə, mənə KuCoin lazımdır əslində, ondan mən niyə çıxdım ki? Burada mən ödəmə çekini sayta yerləşdirməliyəm. Baxın, burada history deyirəm. Və burada mənim göndərilmə sübutumu gəlib yerləşdirməliyəm həmin bölmədə. Bunu çəkdim belə. Bir dəqiqə, yenidən çəkim, tam düşmədi deyəsən. Screen elədim, gəlirəm sayta yapışdırıram. Bunu yerləşdirim bir dəqiqə bura mən. Və bunu da yerləşdirəndən sonra artıq tamamlaya bilərəm. Mənim pullarım bura yerləşdirildi və ödəmə tamamlandı. Artıq burada I have complete deyirəm və bunu yəni qəbul edirəm və salam. Yəni mənim pullarım bura köçməlidir. İndi təxminən belə deyək, 1 dəqiqə, 2 dəqiqə ərzində pullarım gəlməlidir bura. İndi yenidən mən gəlirəm saytıma və burada baxım görüm pullar gəldi yoxsa yox. Əvvəlcə 14000-ə qədərsə olmalı idi. Hələ ki pullarım gəlməyibdi. Elə pullarımız gələnə qədər məsələn mən sizə bir neçə məlumatları verim. Baxın, burada məndə VIP 1-in qarşısında bir qıfıl işarəsi var, o da ki bağlıdır. Amma VIP 0 da isə açıqdır. Yəni bura pul yatırandan sonra artıq VIP 1-i də mən açmış oluram. Və yəni daha sonra oradan hər çarxdan bonuslar ala bilərəm. Səhifəmi dəqiqə yeniləyim, baxım görüm pullar gəldi. Hələ gəlməyibdi pullar. Yəni bunun kimi saytlara yatırım eləmək olar. Amma yəni belə deyim sizə. Təbii ki, bu yatırım tövsiyəsi deyil. Sadəcə burada əgər referans toplaya biləsizsə, hə, yatırım eləyin.
Amma yox, referans toplaya bilməzsə, təkcə yəni özünüzün yatırım eləməyinizdən çox da bir şey anlası deyil. Yəni burada ən azından 10-15 dənə referansınız olsa, onlar da bura pul yatırsalar və sizin özünüz də yatırım etsəz, hə, yəni yaxşı qazanc əldə edə bilərsiniz. Məsələn, mənim referansım var deyə bunu deyirəm. Yəni sizin referansınız yoxdursa, məncə yəni çox da yatırım etməyə dəyməz. Təbii ki, yenə yəni, də məsləhətsin, yəni mən sizə sadəcə videonu çəkib göstərirəm. Və burada, baxın, buradan qazandığımız pulları yəni çıxartmaqla yanaşı sifariş də edə bilərik. Məsələn, burada nə bilim saatdır, daha sonra burada yəni hər hansısa bir drone deyəm, çox şey var. Telefon da var, kompüter də var, nə bilim maşın da var, yəni hər şey var burada. Yəni Amazon daxilindən sifariş edə bilərsiniz burdakıları. Amma təbii ki, mən burada sifariş eləmək istəmirəm, pulumu çıxarmaq istəyirəm. Hələ ki pullarım gəlməyibdi. Bir dəqiqə indi mən pullar gəlsin, yenidən videonu başladım. Baxın, mənim pullarım hesabıma gəldi. Yəni burada gördüyünüz kimi 16.000-dən çox rupiyam var. İndi mən burada VIP 1-dən, yəni çarxı çevirərək artıq bonuslar qazana bilərəm. Baxın, VIP 1-in qarşısındakı qıfıl işarəsi açıldı. Gəlirəm mən VIP 1-in üzərinə və buradan hər çarx çevirən zaman mənə müxtəlif bonuslar verməlidir. Məsələn, burada birini çevirim sizinlə bərabər. Go deyirəm və çarxımı çevirməyə başlayıram. Məsələn, burada təbii ki müəyyən mallar çıxır qarşımıza. Nə bilim saat çıxır, belə dekor əşyaları çıxır, məsələn, nə bilim telefon çıxır, kompüter çıxır. Bunların hər birindən bizə müxtəlif bonuslar vermiş olur. Bir dəqiqə, buradakı hesabımı tamamlayım. Deməli, çarxı çevirdim. İndi mən burada mənə verilən bonusu qəbul edirəm. Məsələn, burada buna klik etdim və pay success deyir. Yəni mənim bonusum verildi. İndi baxın, hesabımı bir dəqiqə görsənsin. Mənim oldu burada 16.307 rupiyam. Yəni 7 rupi bonus verdi. Hər çarx çevirən zaman bizə müxtəlif bonuslar verir. Yəni məsələn, birinin nə bilim 5 rupi, birindən 10, birindən 20. Məsələn, saatdan bizə nə qədər verir deyə baxsaq, təxminən 10 verər yəqin ki deyə düşünürəm. Baxım görüm nə qədər gəldi hesabımıza. Deməli, bizim balansımızda oldu 309 rupi. Yəni hardasa 12 rupi bonus verdi. Yəni təbii ki bu da yaxşıdır. Yəni hər çarxdan bizə bonus verməyi olduqca yaxşıdır. Məncə referansınız olsa bura yatırım etməyə dəyər. Yəni həm referansdan bonus gəlir, həm belə çarxdan bonus gəlir. Yəni nə qədər çarx çevirsək bizə müxtəlif bonuslar verir və burada pulumuzun sayı artır. Yəni burada gündəlik 50 dənə çarx çevirsəz və hər birindən pul alsaz, daha sonra referansdan da bir dəstə pul gəlsə, məncə burdan yəni bir ayda yaxşı qazanclar əldə eləmək olar. Yəni mən özüm belə qazancı görüb bura yatırım eləyirəm. Yəni məsələn gəlib deyim ki, bəs yaxşı bu yatırımsa niyə bizə göstərirsən bunu? Yəni yatırım etmədən də qazanmaq olar. Amma yəni xarici ölkələrdən özünüzə referans tapmalısınız. Yəni mənim özümün bir neçə taktikam var. Yəni onların sayəsində Hindistandan referanslar tapmışam özümə. Çünki yəni bu sayt Hindistanlılarındır. Yəni onların özündən referans tapmağı məncə yaxşı bir şeydir. Yəni Hindistanlılar qala-qala mənim burdan ora özümə referans tapmağım yəni yaxşı bir şeydir təbii ki. Məsələn burada baxın təxminən 4-5 dənə çarx çevirdim və mənə 59 bonus verdi. Yəni 5 dənə çarxa 59 bonus verməyə yaxşı bir şeydir. Məsələn, burada 50 dənə çevirməliyəm ki, pulumu çıxardım. Yəni gündəlik 50 dənə olan limiti çeviririk və buradan pulumuzu çıxarırıq. İndi məsələn, mən burada hələ ki 10 dənəsini çevirim və daha sonra, yəni 10-dan 50-yə qədər olanları siz sürətləndirilmiş formada izləyərsiniz. Yəni buradakı mən çevirən zaman çox vaxt gedir. Ona görə onları belə sürətləndirərəm və siz də onları sürətləndirilmiş formada izləyib, yəni videonun sonunu daha tez görərsiniz. Yəni burada sizinlə bərabər çıxarış eləyəcəm video ərzində. Yəni təxminən burada mənim 100 dollara yaxın pulum olmalıdır. Yəni tam bilmirəm. Bəlkə də 70 dollar, 80 dollardır. Yəni rupiyanı tam bilmirəm nə qədər pul eləyir. Amma yəni 100 dollara yaxındır ortalama. Bir dənə 80 dollar civarı olar. Və burada təxminən 10 dənə çarxa, baxın mən burada 10 dənə çarx çevirim deyəsən hal-hazırda. Evə mənə artıq 100 rupiyə yaxın bonus verdi. Yəni 10 dənə çarxa 100 rupi qazandım demək olar. İndi mən yenidən bunları çevirim və bundan sonrasını siz sürətləndirilmiş formada izləyin. Yəni burada sürətləndirirəm, siz də buranı izləyərsiniz. Və burada artıq 47-ni tamamladım, artıq keçirəm 48-ə. Yəni son 2 dənə çarxı çevirəndən sonra buradan pulumu çıxarda bilərəm. Və sizə belə bir şey deyim, yəni məcbur deyil burada gündəlik 50 dənə çarxı çevirib pulunuzu çıxardasınız. Məsələn, burada bir dəfə yatırım eləyin. Deyək ki 10 dollar, 11 dollar belə bir şey. Burada məsələn hər gün çarxı çevirin və hər gün 500-600 rupi qazanın. Məsələn, mənim burada pulum hardasa olur, təxminən 17.000-ə yaxın. Yəni videoya başlayanda 16.300 idi. Baxın 50 dənə çevirməni tamamladım və mənim pulum oldu 16.830. Yəni burada mən videoya başlayanda var idi 16.300. Təxminən 530 artdı. İndi mən buradan pulumu çıxarda bilərəm. Dedim ki, yəni məcbur deyil buradan pulunuzu çıxardasınız gəlib həmin dəqiqə. Bir dəfə yatırım eləyin və nə bilim 10 gün, 15 gün hər gün burada çarxları çevirin və pulunuzu qazanın. Yəni hər gün 50 dənə limit verir sizə. İndi mən buradan pulumu çıxarmaq üçün quick cash deyirəm. Yəni withdraw üçün bölmədir bu da. Və burada dolları seçirəm. Yəni dolları seçdim. Daha sonra mənim burada deyir ki, minimum, maksimum
15.000 UGC çıxara bilərsən. Mən bura bir random şifrə qoymuşdum. Elə çox saytda da bunu qoyuram. Və burada şifrəni yazdım. Daha sonra nə qədər çıxarmaq istəyirəm bunu yazmalıyam. Elə burada maksimum nə qədərdir? 1547. 1500 yox. Yəni pulu gördüm, başım qarışdı birdən. 15.147. Və buradan pulumu çıxardıram. Məsələn, mənim burada referanslardan olan pulum təxminən 2 günə yığılandı. Yəni Hindistanlılar bura çox yatırım eləyirlər deyə. Yəni ona görə də yaxşı pul toplanır. Və burada cash it out now deyirəm. Mənim pullarımı yəni çıxarmaq üçün bir əmr verirəm bura. Və mənim pullarım göndərildi. Yəni burada baxın deyir ki, proses davam edir hal-hazırda. Təxminən belə deyim, 4 dəqiqə, 5 dəqiqə pullarım gəlmiş olur hesabıma. Səhifəni də yeniləyim. Və mənim pullarım indi göndərildi. İndi gəlin mən qayıdım ana səhifəmə, baxım görüm pullarım çıxırılı yoxsa yox və bunu da skrin eləyim. Daha sonra bir problem olanda ən azından saytdan göstərəm ki, yəni mən burdan çıxarış etmişəm. Yəni mənim pullarımı ödəyin. Çünki bəzən belə problemlər yaradırlar. Gəldim mən saytıma. Baxın, mənim pullarım çıxıldı və mənim pullarım göndərilməlidir. Yəni mən də pullarımı alan zaman burada Mexx borsası var. Bura çıxarmalıyam pullarımı. Burada Mexx-də çıxarıram pullarımı. Və mənim hesabımda var 154 dollar. İndi mənim pullarım gələn zaman hardasa, yəni bu artmalıdır, olmalıdır, bilmirəm, 200-ə yaxın olmalıdır. Yəni 200-dən çox olmalıdır təbii ki. İndi bunu 1-2 dəqiqə gözləyib baxaq görək nə vaxt gəlir pullarımız. Və aradan təxminən bir 10 dəqiqə keçdi. Mənim pullarım hesabıma gəldi. İndi baxın, sizinlə bərabər yenidən giriş eləyim. Mənim burada hardasa belə deyim, 81-82 dollar pulum gəldi. Yəni mən saytdan 15 rupi pul çıxarış etdim və mənə 81 dollar pul gəldi. Yəni burdan pul qazanmaq asandır gördüyünüz kimi. Kucoin də bilirəm, amma Mexx-də yəni pulum hardan gəldi ona baxamıram tam olaraq. Yəni burada baxıram. Yəni əgər bilirsinizsə, yəni xahiş edirəm həmin yeri deyin. Yəni mən baxım deyim sizə. Yəni Mexx-də mən çox istifadə eləmirəm. Yəni mənim əsas istifadə etdiyim Binance-dır, nə bilim Kucoin-dir. Ona görə Mexx-də pul hardan gəlib, hara gedibdə ona tam baxamıram. Yəni burada ödəmə almaq və yaxud ödəmə göndərmək keçmiş yoxdur. Ona görə nə vaxt gəlib bunu göstərə bilmirəm sizlərə. Baxın, yəni Kucoin-də belə bir şey var. Məsələn, Kucoin-ə mən giriş eləyim. Deyək ki, burada mənim hardadır o? Burada mən hesabıma girdim historiyaya. Burada mən nə qədər depozit aldım, bunlar burada görünür. Amma yəni Mexx-də bu yoxdur. Yəni onu tam tapa bilmirəm hardadır. Yəni gördüyünüz kimi burada mənim əvvəlcə var idi 154 dollar pulum və indi isə var 234 dollar. Yəni hardasa 80 dollar pul gəlibdi. Yəni burada gördüyünüz kimi pul qazanmaq asandır. Yəni mən özümlə burdan çıxarış elədim. Yəni referanslar sayəsində pul qazanmaq olur. Yəni məsələn bizdə çox da yatırım eləmirlər. Amma yəni xarici insanlardan referans toplaya bilsəz, yəni inanılmaz pullar qazana bilərsiniz. Məsələn, mənim özüm 2 gün ərzində, yəni Hindistandan olan referanslar sayəsində belə pul qazanmışam. Yəni pul qazanmaq olur burdan gördüyünüz kimi. İndi mən yenidən saytımıza keçdim. Məncə çox da deyəcək bir şey qalmadı. Yəni burdan pul qazanmağı bildik, pul çatmağı bildik. Bu Nebula-ya aid sonuncu videomuz idi dediyim kimi. Yəni də məncə bundan əlavə çox da video çəkməyə ehtiyac yoxdur. İndi mən yenidən saytımıza gəlim. Yəni gördüyünüz kimi bu saytdan pulumuzu çıxardıq. Hələ mənim burada biraz da pulum qaldı. Təxminən 2000-ə yaxın pulum qaldı burada. Bu da eləyir, nə bilim, 11 dollar, 12 dollar pul. Yəni burdan pul çıxarmaq asandır. Yəni pulumuzu qazandıq çarxdan və pulumuzu çıxardıq. Baxın, mənim burada hələ də çarxım açıqdır. Yəni burada mən çevirə bilərəm yenə. Təbii ki, bu günlük limit tamamladım deyə. Artıq mənim 50 dənə görəvim doldu. Yəni bunu bir də sabah çevirməliyəm. Yəni dedim ki, burada əgər referans toplaya bilərsinizsə və burdan, yəni belə deyim, pul yatırım eləyə bilərsinizsə, saytdan istifadə etməyə dəyər. Yoxsa yəni təkcə özünüzün yatırımından çox da anlası iş deyil. Və yaxud xarici insanlardan yəni referans toplayın. Elə onların yatırım sayəsində sizə də bonuslar gəlmiş olsun. Yəni dediyim kimi sayt bu cür idi. Bunu tanıtdığım sonuncu videomuz idi. Yəni məncə çox da deyəcək bir şey qalmadı bu sayt haqqında. Əgər yenidən nəsə bu sonuncu yanarsa, videonun rəbəməsində yazın və yaxud bizim Telegram qrupumuza qatılın, orada da verə bilərsiniz suallarınızı. Hər birinizin məmnuniyyətlə kömək olmağa çalışaram.